Dövlət başçının özü 2006-cı ildə vaat tarif qiymətlərinə keçmə ilə bağlı sərəncam versə də, bugünə qədər biz Sovet sisteminin qalma keçid əmsallarını işləyirik. Bugünə qədər bizim özümüzdə tikinti sahəsi də bütün nazirliklər, müəssisə təşkilatları hamısında bu tikinti ilə bağlı böyük bir korrupsiya mənbələri var. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamil, mən sizinləyəm. Bugünkü qonağım isə Cümhuriyyət Xalq Partiyasının sədri Bədərdin Quliyevdir. Bədərdin bəy, xoş gördük sizi. Xoş gördük sizləri. Təşəkkür edirəm. Bədərdin bəy, yəqin ki, mətbuatdan Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin uşaq pulu ilə bağlı son açıqlamasından məlumatlısınız. Bəli. Onun sözlərinə görə hazırda Azərbaycanda 2,7 milyon nəfərdən çox yaşı 18-ə qədər olan uşaq var. Bunlara isə ayda 100 manatla uşaq pulu ödənilsə, bu 3,3 milyard idir illik. Dediklərinə görə proqram da sosial proqramlar 10 il ərzində olur. Bu 33 milyard idir. Ancaq o bu vəsaitin olmadığını qeyd edib. Bilirsiniz ki, 2022-ci ilin büdcəsi 29 milyon 879 milyon xərclər səsidir. Bəli. 27 milyon 816 milyon gəlirlər səsidir. Bəli. Bu büdcə əgər şəffaf şəkildə, hesabatlı şəkildə idarə olunsa, bu uşaq pullarını vermək mümkündür yoxsa yox? Əslində varsa bizdə büdcənin əsas donor təşkilatlarına indiyə qədər büdcə vəsait verilən kənar təşkilatları neçə illərdir ki, Azərbaycanda dövlət büdcəsindən o sahələrə vəsait alınır, xüsusi data çağırılır. Bu müəssisə təşkilatları demək olar ki, qeyri-rentab birləşdirilir. Dövlətin neçə 10 illərdir ki, dövlət tərəfindən ayrılan data hesabına o pulları yeyib dağıdırlar. Halbuki ən gəlirli qazan sahəsidir. Bunlar hansıdır? Bunlar rabitə sistemləridir, bunlar nəqliyyat sistemləridir, bunlar metro sistemləridir, bunlar qazdır, azərsudur. Yəni, faktiki olaraq bunu enerji sahələridir, bütün hamısı büdcənin o azalıdır, bütün bunlar ayrı-ayrı biznes sahələridir, ticarət sahələridir. Bu müəssisələr təşkilatda 19 dənə müəssisə təşkilatlar, əlavədə üçün 22 idi, onu 4-ün verdilər Nəqliyyat Nazirliyinə. Faktiki Azərbaycanın özünün demək olar ki, kosmos sahəsi ilə bağlı, bu sahələrlə bağlı çox gəlir sahələr var. Amma o gəlir sahələrində şəffaflıq olmadığına görə büdcə əlavə vəsait yığılmır. Azərbaycan Respublikasında büdcə ilə bağlı demək olar ki, gəlir sahələrinin əksəriyyəti neft fondundan transferlərin üzərində qurulur. Qalan sahələr vergi və gömrükdən gələn yüklərdir. Faktiki olaraq burada demək olar ki, Azərbaycanın büdcənin formalaşması ilə bağlı, bu vəsaitlərlə bağlı, əlavə gəlir mənbələrinin qeyri neft sektorunun inkişafı ilə bağlı ortada ölkəmizin ərazisindən dəmir yolu, nəqliyyat xəttləri, bu boyda tranzit yüklər gedir, yük daşımalar gedir. Bu ticarətin özündə normal şəffaf vergi sistemi, normal ticarət sistemləri, normal mümin şərait olmadığına görə bu pulların adına dövlət adına olan şirkətlər dövlətin ayrılan o vəsaiti, o datacıya büdcə çatan vəsaitləri öz şəxsi müştəri kimi məmur alqaq sirifləri o pulları yeyib dağıdıblar. Fakt ondan ibarətdir ki, İndi həmin o müəssisə təşkilatlar özəlləşmə verir və yaxın zamanlarda, yəni yəqin ki, bir-iki ilə Azərbaycanda o böyük o investisiya holdinglərinə verilən təşkilatların özündə böyük bir dəyişiklik olacaq. Və ondan əlavədə büdcə vəsaitləri ilə bağlı, yeni iş yerlərinin açılması ilə bağlı, müəssisə təşkilatları normal şəkildə o vergilərin yığılması ilə bağlı və büdcənin xərcləri ilə bağlı ciddi şəkildə bizim nəzarətimiz olmadığına görə bunlar deyir vəsait tapmamır. Yəni faktiki bugün tikinti ayrılan vəsaitlərdir ki, həmin o vəsaitləri şişirdilmiş əmsallarla həddindən artıq, yəni böyük bir sahədə böyük bir demək olar ki, korrupsiya mənbəyi var. Və çox təəssüflər olsun ki, bir neçə dəfə tikinti ilə bağlı bu məsələləri qaldırmışıq. Hətta dövlət başçının özü 2006-cı ildə vaat tarif qiymətlərinə keçmə ilə bağlı sərəncam versə də, bugünə qədər biz demək olar ki, biz Sovet sisteminin qalma keçid əmsallarını işləyirik. Bugünə qədər bizim özümüzdə tikinti sahəsi də bütün nazirliklər, bütün müəssisə təşkilatları hamısında bu tikinti ilə bağlı böyük bir korrupsiya mənbələri var. Və fakt ondan ibarətdir ki, əgər xüsusi bir ekspert qrupu 30 ildir ki,
bizim o müstəqil ormanına baxmayaraq vaxt içində tarif qiymətləri formalaşmır. Hətta biz burada türklər burada gələndə... Niyə formalaşdırılma özü istəyəm, niyə gəlmişkən 30 il ərzində? Yəni, Fatih ki, Azərbaycanda tikinti normativlə bağlı bu Nazirlər Kabineti hökumət səviyyəsində Azərbaycanın vaxt tikinti tarif əmsalları yoxdur. O sahəmə mən neçə dəhədə qaldırmışam ki, bu məsələləri əgər mütəxəssis yoxdur, mən özüm elə tikinti mühəndisi, mənim komandam var. Mən Azərbaycanda tikinti normativ sənədlərinin formalaşması ilə bağlı, normativ qaydaların, əmsalların formalaşması ilə bağlı sistemi qura bilərəm. Fatiko sahənin sistemi Azərbaycanda tikinti normativ qaydalarını təmsil edə bilərəm. Və bugün yaşağı sahəsindən tutmuş, tikinti sahəsindən tutmuş, bütün sahələrdə, bütün demoloji qiymətlər aşağı sayılə bilərəm. Və büdcəyə də yeyintilərin qarşısını alaram, israfçılığa, korrupsiyanın hamısını mən qarşısını ala bilərəm. Bu sahə başlı başına bıraxın. Adəcə bir, hamının bildiyi bir şey demək istəyirəm ki, yəni biləsiniz, dünyada 1 kilometr yolu bizdə 10 milyona, 15 milyona bəzən elə yer var ki, daha da artıq qiymətlərə bu başa gəlir. Dünyada 1 kilometr yolu 1 milyon dollardan yuxarı qiyməti yoxdur. Yəni fakt ondan ibarətdir ki, bizdə bu cür artıq israfçılığa çox yol verilib. Yəni ondan əlavə bütün tikinti materiallar, əlaqələr, bütün satın almalar, normal səviyyədə Azərbaycanda satın almalar prosesi, tender prosesləri normal şəffaf keçilməyir. Baxın, bugün tikinti üzrə Azərbaycanda tikinti qostro ilə bağlı, tikinti ilə bağlı Azərbaycan ərazisində demək olar ki, tikintiyə nəzarətlə bağlı vahid sistem yoxdur. Ayrı layihə simet institutları var. Yəni siz bu sualı verdiniz, mən bu sahə mütəxəssis olduğuma görə ətraflı danışmaq istəyirəm. Tamaşaçılarımız da başa düşdülər ki, bütün sifarişçi təşkilatlar, layihə simet institutları demək olar ki, hamısı bir əldə cəmləşdirib. Amma ayrı-ayrı olaraq, ayrı-ayrı nazirlərin tabiçiliyində ayrı-ayrı layihə simet institutları var. Onlar da istənilən obyektin simetə layihəsini öz istədikləri əmsallara təsdiq elətdirirlər. Üzüstəyəm, o əlin sahibi kimdir? Deyiriz, bir əldə cəmləşdirilib. Yəni, faktiki olaraq tenderdə elə bir formada onu keçirdirlər ki, yəni şişirdilmiş o ümumi dəyərə görə, heç o tenderdə iştirak edənlərin özləri də layihə simet sənədləri hazırlanmış, şişirdilmiş əmsallarla, həmin o əmsallara görə faktiki olaraq o şişirdilmiş o müəssisə təşkilatlarının normal ekspertizadan keçirmədiyinə görə elə onların o faiz dərəcələri var, ayrı-ayrı nazirliklərdən 4-5 dənə offshore şirkətindən girirlər proseslərə. Yəni cəmiyyətdə bu tenderlərin bu açıq şəkildə keçirilməsi yoxdur. Yəni bu satın alma prosesləri ilə bağlı və burada da gizli əllər var. Bunların o bir hər nazirliyin özünün öz maraqlarına uyğun olaraq firmalar var. O firmalar da vasitəsilə tenderi urdurlar, onların da pul götürürlər. Yəni ümumi biləsiniz ki, korrupsiyanın özü ümumiyyətlə bu şeylərdə dövlət büdcəsinin yeyilməsidir, mənimsənməsidir. Yəni, demək istədiyiniz odur ki, büdcə şəffaf idarə olsa, hesabatlı idarə olsa, uşaq pulu vermək mümkündür. Sözsüz, mən orada Azərbaycan büdcəsi, yəni bu cür tikintilərdən, bu cür o maxinasiyalardan onların qarşısını alıb uşaqlar pulunu da verə bilərəm, artıqlaması ilə istənilən müavinətləri də qaldıra bilərəm, normal səviyyədə də münasibətləri və hətta təhsili pulsuz səviyyədə olunması ilə bağlı bütün dövlət ünvanlarında, çünki biz vətən üçün, dövlət üçün kadr bankı hazırlayırıq, təhsil sistemində hamısını pulsuz eləmək lazımdır və dövlət ünvanlarının hamısında pulsuz təhsil olmalıdır. Və bu sahədə ciddi şəkildə də nəzərə dəyilməlidir. Yəni, biz gələcəyimiz üçün çalışırıqsa uşaqlardır, gələcək kadrlarımızdır, savadlı kadrlar, dövlətin inkişafı bunların üzərində qurulur. Bədrəddin bəy, tikinti mühəndisi olduğunuzu qeyd etdiniz. Baxın, bilirsiniz ki, Qarabağda işğaldan azad edilmiş torpaqlara görə 2022-ci ilin büdcəsindən 2,2 milyard manat vəsait ayrılıb. Bəli. 2021-ci il üçün, yaşadığımız il üçün də bu qədər vəsait xərclənib bildiyim qədər. Bəli. Bu aparılan bərpa quruculuq işlərində rüşvət, korrupsiya görürsünüzmü? Yəni burada bir o sistem yenə də davam edirmi başqa sahələrdə olduğu kimi? Qarabağda demək olar ki, orada bu bölgələrdən fəqulat da xarici təşkilatlar orada işləyir. Xarici təşkilatların da bir çoxlarına, məsələn Türkiyə təşkilatlarının özü burada iştirak edirlər. Mən də o Nazirlər Kabinetində də işlədiyimə görə bu sahələrlə o əlaqələrdə Türkiyə ilə münasibətdə ekspert kimi ümumiyyətlə siyasi əlaqələrdə münasibətdə də məndən soruşurlar nə cür prinsiplər. Mən onların hamısına çeyləmişəm ki, məsləhət görmüşəm ki,
pazar o prinsiplerine uygun olarak kıymetlerle çalıştılar. Çünkü onlar da Azerbaycan tarafıyla danıştılarda malların ümumi pazar kıymetine uygun olarak ve Türkiye dahilindeki şartlar dahilinde demişim Azerbaycan'da o şartlarla işlemeyizi koyun. Yani bu bölgede İtalyan şirketleri de var, Avrupa şirketleri de var, bu bölgeye Arap şirketleri de bu bölgede çalışırlar. Yani Azerbaycan'la muharebe döndü, Azerbaycan'ın dost olan bütün ülkelerin orada yaradım, orada şerait yaradılar. Ama biz el ele meleceğe bir mühit yaratmak lazım idi ki sanki bütün bir mali amnisiyası olmalıydı. Ölkede bir hüquqi normal sistem yaratımı Azerbaycan tarafında demirler ki iş adamların özleri bərpa işlerine cərb olunmalıydı ve bu proseslerde həddindən artıq işlemeliydi. Şimdi siyasi hüquqi noktaya baxımdan bunun bazası yaradılmalıydı. Bu bazanın yaradılması için orada müəyyən dərəcədə vergi lüqotları, ümumi şəraitlər yaradılmalıydı ki, orada normal vergi düzəşləri olmalıydı. Vergi düzəşlərinin olması ilə bağlı bu yaxınlarda prezident öz sərəncam verdi. Mən əvvəllər bu təşkil eləmişdim ki, bir sərbəst bölgələr yaratmaq lazımdır. Azərbaycanda mali amnisiyası vermək lazım ki, ölkədə heç kəs pulları çıxartmasan, bu pulları ölkə daxilinə gətirib qoysun. Ən çoxu da o məskunlaşma prosesində, Qarabağın o yenidən qurulmasına, xarici şirkətlərlə bağlı ölkə daxilində də şirkətlər o proseslərdə iştirak eləsin. Yəni ölkəyə pul qoyanda, ölkədə bu proseslərə, istehsala, bu proseslərə pul qoyan insanlara, şirkətlərə xüsusi olaraq ölkə daxilində xüsusi olaraq onlara qiymət verilməlidir. Onlar çox xüsusi şərait yaradılmalıdır. İndi isə bu proseslər başlayır. Mən əminəm ki, yəni bura müqəddəs yoldur. Yəni istəyir Azərbaycan reallığı ondan ibarətdir ki, bu söz söhbətləri kəsməkdən ötürü orada yeni bir elə bir şərait yaratmaq lazımdır ki, dar çərçivədə də yox, bütün qüvvələr o proseslərdə iştirak eləsin. Və axırıncı sərəncam da, yəni Patikamın bölgədə vergi düzləşlərinin şərait yaratılması ilə bağlı orada işgən təşkilatlara düzləşlər olur, mənfəət vergisindən bir çoxları azad olur. İstehsalla bağlı təşkilatları ümumiyyətlə xüsusi şəraiti yaradılır. Məsələ ondadır ki, bu proseslərin hamısı normal bir səviyyədə əhalimizin demək olar ki, məlumatlandırılması, əhalinin bu proseslərin üstlərinə getməsi, əhalinlə bu mövqeyinin daha da gücləndirməsi ilə bağlı işlər getməlidir və aparmalıyıq və bunu da biz demək olar ki, bu belə bir prosesə şəffaf keçsə cəmiyyətdə və o korrupsiyalara yaranmaz və söz söhbətə də ehtiyac olmaz. Bələdin bəy, elə Sahil Babayevin son açıqlamasından bir məsələyə də diqqət yetirməyinizi istəyirəm. O ikinci argument kimi uşaq pulunun verilməməsi üçün bunu göstərir ki, bu sahədə uşaq pulunun təyinatının müəyyənləşdirilməsində korrupsiya yol aça bilər, bu da manipulyasiya ola bilər. Maraqlıdır, hansısa nazir, hansısa komite sədri özü rüşvət almadığı halda o qurumda necə korrupsiya, necə manipulyasiya ola bilər? Ümumiyyətlə Azərbaycanda Azərbaycan vətəndaşlarının yaşayış tərzi ilə bağlı büdcədə bu vəsaitlər, bu uşaq pulunun ayrılması, vəsaitin ayrılması öz əslini tapmalıdır. Normal bir hüquqi cəmiyyət qurmalıyıq ki, burada normal səviyyədə büdcə vəsaitinə parlament səviyyəsində, hesablama palatası səviyyəsində bu məsələlərə nəzarət olsun, büdcəni seçin. O ki, qaldı onun özünü deməni Azərbaycanda ictimai rəyə görə, yəni o sosial təminatla bağlı, narazılığla bağlı, vəziyyətlə bağlı, yəni bu gərginliyi aradan qaldırmaqla bağlı, görürsünüz ölkə başçısı elə dünənləri xüsusi sərəncam verdi, sosial o məvunatlarla bağlı, pensiyalarla bağlı, ümumiyyətlə tələbəli təqaüdləri ilə bağlı. Deməli, faktiki olaraq ölkə daxilində bu qiymətləri ilə bağlı, vəziyyətlə bağlı, yaşam tərzini nəzərə alaraq, bir çox sahələrdə demək olar ki, əksəriyyət sosial müavinətlərin o 50 manatdan tutmuş yuxarı qiymətlərə qaldırıldı. Məsəl üçün bunu eləmək mümkündür. Deməli, vəsait də var, pul da var, onu istiqamət də yönətmək. O çıxaldı, korrupsiya ilə bağlı, bu cür eləmək ilə bağlı, bunun o cür iddialar ortalığa qoymağı, bu öz tərəfdarlarına və Azərbaycan xalqına, yəni bu bəhanələrdən başqa bir şey deyil. Sən görəvini yerinə yetir. İnsanlara o uşaq pulunu da ver, normal yaşam tərzi üçün ayrılan vəsaiti də məsələni qaldırdı. O məsələdə işləyənlərlə bağlı, ümumiyyətlə uşaqlarla bağlı, əlillərlə bağlı, sosial o yönlü siyasət, biz büdcəmizi sosial yönlü büdcə eləməliyik. Və bizdə əslində qalsa apardığımız təbliğat, apardığımız münasibətlər sosial ədalət prinsipini nəzərə alaraq sosial dövlət olmalıdır ki,
sosyal devlet, bunun bazıları bunu karıştırır. Ne sosyal devlet, ailenin sosyal tercihinin az teminatlardan tutmuş, bunun yukarı seviyede işine temin olunmasına bağlı, ellerinden bağlı, kesilerinden bağlı, bütün gelecek neslinin kalmasının kalmasına bağlı, demografik bakımı, Azerbaycan'ın yaşam tercihine bağlı, bu vesayetler yönetme. Ve bu istikamette pul ödeme. Bunun bahanelerdir ki, karı için şerait yaratacağım. Sen üzerinden düşen görevi yedir, başka işlerinden karışma. Yani kim dedi ki, karı içeriyle meşgul olacak, o da kanun karşısında cevap olacak. Yani mesela cemiyette ne kadar ki adaletli, ne kadar ki nezaret sistem yoktur, şeffaf sistem yoktur, ötür ötür proseslerle bağlı prosesler gidecek. Bu ise fatih olarak bu meselenin üzerinden kaçmak, fatih olarak onun esas görevi ondan ibaret ki, sosyal müdafaa fonduna yığılan vesayetlerle bağlı o vesayetlerin necə səmərəli istifadə edilir. Neçə elde sosyal müdafaa fonduna yığılan vesayetleri hərdən bir cür qanun dəyişikliyi etməyini bu proseslerin karşısına alıblar. Normal səviyyədə o vesayetleri yönələ bilmirlər. Və sosyal müdafaa fondunun özündə hansı şəffaflıqlar olub, hansı proseslər olub, yaş həddinin qaldırılmasıyla bağlı, ümumi münasibətlərlə bağlı bir neçə sosyal təminat sistemində o qədər reformalar keçiblər. İnsanların özü bu qanunlardan o pulların, bu mənbəyindən neçə əllərdir ki, devalvasiya prosesləri gedib, ömür boyu pullar qoyublar, o pulların qiymətdən düşməyə, yeni qiymətlər ortalığa qoymaq, yeni sistemlər tətbiq eləmək, yeni qaydalar tətbiq eləməklə. Bunlarla insanları çıxılma bir vəziyyətə qoyublar və orta insanımızın yaşam tərzi var, yaş tərzi var. Orta yaş nəzər almaq lazımdır. Azərbaycan əhalisinin yaşının, vəziyyətinin sosial o prinsiplə, sosial yaşayış prinsipinə görə bizdə normal yaşayışa görə orta yaş həddi var. Yəni orta yaş həddində nəzər alsınlar ki, bunu nəzər alanda heç insanlara təqaüd verilmir. Yəni 3-4 il, 5 il. Yəni ona görə biz bunları işinə təmin olunması, sahələrin yaradılması, bu ələvə vəsaitlərin cəlb olunması və şəffaf büdcəyin yaratmalı ki, o büdcədən də kənara getməsin, o büdcədə Azərbaycan xalqına sərf olsun. Yəni bu prosesləri biz aparmalı. Da durur, başqa ələvə məsələlərdən danışmaya ehtiyac yoxdur. Bəli, Ədim bəy, Sahil Babayevin daha bir fikri diqqəti çəkir ki, o qeyd edir ki, demografik vəziyyət yaxşıdır. Yəni, uşaq pulu verməklə demografik vəziyyəti stimullaşdırmağa ehtiyac yoxdur. Bilirsiniz ki, bu 2-ci Qarabağ savaşında 3000 şəhid verdik. Çoxlu sayda da qazimiz var. Yəni, bunların da çoxlarının belə deyək ki, övladı olmaması ehtimalları da var. Çünki ağır psixoloji travma yaşayanlar var. Onu da nəzərə alsaq ki, Azərbaycan ailəsində orta statistik göstərici hər bir ailədə 4 nəfərdən ibarətdir. Bir oğlan, bir qız olur adətən ailələrdə. Yəni bu halda demografik göstəricini yaxşı hesab edib uşaq pulunu verməmək bir bəhanədirmi? Yəni həqiqətən mi bizdə bu vəziyyət yaxşıdır? Yəni bu bir neçə müddətdən sonra biz onun adısını nəzərə alacaq. Bugünkü reallığı nəzərə alaraq da bunlar ki, yani bu cəsli nəzər alır, rəqəmlərlə nəzər alır, amma əhalinin gələcəkdə dövlətimizin onun daha da güclü olması, sağlam cəmiyyət olması, rahat da yaşaması, əhalinin bu vəsailərə getdikcə əhalinin sayının artırılmasına bağlı. Bu nəzərdə 45-ci ilə qədər bizim şey, demografi problemimiz yoxdur. Mən qətiyyən bundan razı deyiləm, çünki insan amili əsas faktordur. Biz gəldiyimiz, qazandığımız bütün pulların hamısı insan kapitalına yönetme. İnsan kapitalına yönetmek için onun təhsilindən, yaşayışına, onun normal formada, normal böyüməsinə, normal bir mühitdə formalaşmasına, dünyayla ayaqlaşmasına lazım. Biz de orta əmək haqqını nəzər alanda və işləyən adamların sayını nəzərə alanda, ölkə daxilindəki vəziyyəti nəzər alanda və yaşam tərzimizin getdikcə çətinləşdiyindən, qiymətlərin daha da başlı qiymətlər qalxdığından, inflyasiyanın getdikcə gücləndiyi bir vaxtda, riskli bir iqtisadi bir dövrlərdə yaşadığımız bir dövrdə, bir tərəfdən pandemiya, bir tərəfdən iqtisadi vəziyyətin aşağı düşməyi, normal bir iş yerlərinin olmaması, normal bir maaşın təminatı ödəmədiyinə görə sosial yaşam tərzimizdə problemlər yaranır və bunun fəsadsız biz bunu ötüşməyəcəyik. Və bundan əlavə olaraq həm müharibə dövründə, həm pandemiya dövründə ölənlər, zərb alanlar bizim kəslərimizdən tutmuş mövcud əhalimizin onu indi faktik olaraq 8.5 min əhali keçib əhalimiz. Pandemiya da rəhmədə gedib, yəni müharibə dövründə gedib.
yaralananlar var, psixoloji sarsıldı keçirənlər var, bunun gərginliklər var. Ölkənin bu gərginliyə, yaşam tərzinə görə ölkənin bölgədən miqrasiya var, kənara getmələr var, beyin axını var ölkədə. Bir çox ölkələrə, yəni demək olar ki, bəzi dövlət sirridir, mən bir çox rəqəmləri bilirəm. Amerikanın özünə nə qədər savadlı adamlar gediblər. Mən məsəl üçün minlərlə. Almanya'da ne kadar savaşlı? Yani burada o talep edirlər, ölkədən axın var, kənara gedirlər. Ve burada ölkəmizin getdikcə ümumi səviyyəsinin, ölkə daxilində iş yerlərinin elminin elə bir ki istehsalın bildiyin olmamasının nəticəsində normal iş yerləri, normal yaşam tərzi, normal bir kəl perspekt olmadığına görə ağlı, normal savaşlı adamlar ölkəni tərk edirlər. Normal işçi qüvvəsi kənarda işçi qüvvə axtarırlar. Yani tək İndi Rusya bazarı deyil, başqa bazarlara da gəl Avropa İttifaqına gələcəkdə şərt tərəfdaşlığı səviyyətində proseslər, normal münasibətlər formalaşsa, viza sistemləri normal formalaşsa, o tərəflərin özünə bir çox insanların axını getməyi gedəcəklər. Yəni, faktandan ibarətdir ki, insan amilini nəzərə almaq lazımdır və bunlar da onu nəzərə almırlar. Bədərdin bəy, başqa bir məsələyə diqqət çəkmənizi istəyirəm. Bilirsiniz ki, baş prokurorluq Qarahibət poligonunda baş verən helikopter qəzası ilə bağlı briefing keçirib. Briefingdən sonra mətbuata rəsmi bəyanat yayılıb. Bu bəyanata səsən küləyin istiqamətinə dəyişdiyinə görə ümumilikdə pilot səhvi kimi bu qəzanı qeyd edirlər. Yani siz bu açıklamayla yəqin ki tanışsınız bu bəyanatla. Evet, ben baş prokurorun birinci mavili mətbuat konferansına verdiğim kulağı astırmışız. Yani bu bəyanatdan çıxan nəticəyə inanırsınız mı ki bu həqiqətən də pilot səhvidir, hava ilə əlaqədar bir qəzadır? Bizim üçün bugün üçündə rəsmi verilən məlumat bundan ibarətdir. Çünki qara kutunu oxuyublar, bunlar indi verdiyi məlumata görə orada öz dilimizdə vəziyyətlə bağlı, şəraitlə bağlı onu mütəxəssis olaraq onu oxuyub, nəzərə alıb, onu nəzərə alıb danışırlar. Və elə şeylər var ki, dövlət sirləri olduğuna görə, heç illərlə də bəzən elə orucu açılmır. Amma siyasi situasiya görə, vəziyyətə olaraq, yəni rəsmi olaraq, indi bugün günlərdə gələ elə bir mövqə qoyasan ki, rəsmi mövqədən, rəsmi açılmadan, kənara gedəndə başqa bir mövqə qoyandı, əlində əşkar dəlil olmadığına görə, ehtimallarla danışanda gələcəkdə məhkəmə işi yarada bilir. Ona görə bugün əgər onların dövlət səviyyəsində hələlik bugünkü reallığını bununla razıdırlarsa, yəni bizim də özümüz də gələcəkdə ələvə faqlarımız olduğumuz zaman sizlərlə ələqə saxlayarak bugünkü reallıq bundan ibarətdir. Başqa bir məsələyə ilə bağlı da fikrinizi almaq istərdim, Bədərdin bəy. Deputat Qudrat Həsənquliyev belə bir parlamentdə fikir səsləndirir ki, bayaq biz Qarabağda bərpa qozuluq işlərindən danışdıq. O parlamentdə turizm haqqında qanunun müzakirəsi zaman deyib ki, Azərbaycanda kazinolar fəaliyyət göstərmir. Mən hesab edirəm ki, Qarabağda və Zəngəzurda kazinolar fəaliyyət göstərməlidir. Baxın, bizim ölkəmizdə kazinolar fəaliyyət göstərmirsə, ancaq Qarabağda və Zəngəzurda bu kazinoların fəaliyyət göstərməsi təklifi doğrudur mu? Əsələ qalsa Qarabağ bölgəsində, Zəngəzur bölgəsində əhəlin məhsullaşmasının yeni iş yerləri ilə bağlı, yeni orada demək olar ki, yeni komplekslərin, heyvandarlıq komplekslərinin yaradılması, orada 4.5 milyonluq demək olar ki, xırda və iri buynuzluq daha, yəni burada şey, mal heyvanın ona gətirilməsi, Azərbaycan ən otlaq sahələri, örüş, yaylaq, qışlaq mövzusu bu ərazidə idi ki, məsəl üçün yaylaqlarda heyvanların bəslənməsi o ərazidə bizim üçün Azərbaycan çox böyük şərait yaradır. Yəni o şəraitdə bizim heyvandarlıq komplekslərinin tikilməsi, orada kənd təsərrüfatı sahəsində emal sənayelərinin tikilməsi və əhalinin ona uyğun olaraq yerli şəraiti ilə məskunlaşması, dağda, o relyefdə turizm inkişaf elətdirirsəncə gözəl şəraiti, gözəl yaşam tərzi, gözəl orada, ümumiyyətlə demək olar ki, elə bir şərait yaratmaq lazımdır ki, turizm elə tək ondan ibarət deyil ki, turizmin ticarət irəlində turizmi yaradılır və istehsal sahələri olduğu yerdə sərbəst bölgələr yaradırsa, ora insanların axışı olur və orada da quruculuqda iştirak edirlər, sonra da istehsal sahələrində istehsal edirlər, bazarlara çıxırlar və orada demək olar ki, sərbəst bazar yaradırsan, orada hamı axışıb gəlir, əsl turizm onunla bərabər yaranır. Yəni, həmişə biləsiniz ki,
qeyri qanunu, əxlaqsız yolla gələn pul da əxlaqsız formada da gedər. Biz halal o dədə babamızın neçəllərdir, kəsirətlə qaldığı, neçəllərdir qasqın düşdüyümüz torpaqları, ora bizim üçün müqəddəs torpaqlardır. Biz o müqəddəs torpaqlarda əkməli, becərməli, torpağın sahibi kimi ortalığa çıxmalı. Və orada elə bir, o neçəllərdir bizi gördülən, həsrətlə gözlənən torpaqda elə istəyəsən sahələr, elə bir şərait yaratmalı, hamı gəlib onu görməlidir. İkinci, həmin bölgələrdə, dağlıq bölgələrdə, hər bir nöqtəyi baxımdan NATO çərçivəsində əlaqələrimizi gücləndirmək, xərbi təlimləri Türkiyənin, Türk dilli dövlətlərlə bağlı hərbi təlim mərkəzləri ordaşmaq lazımdır. Xüsusi Azərbaycanın müharibə dövründə keçirdiyi praktikanı orada tətbiq eləmək lazımdır. Həmin praktikanın da bu bölgəyə çox böyük vəsaitlər daxil ola bilər. Oranın relyefinə uyğun olaraq döyüş nöqtəyi baxımla meşəli, dağlı bu ərazilərin bütün hamısı İstənilən döyüş bölgəsinin orada təlimləri keçməsi ilə bağlı proseslər aparmaq lazımdır. Və bura daha çox cəlb olunacaqlar, nəinki boş-boş o cür kazino haqqı sabını. Çox sağ olun və dəyədim və təşəkkür edirəm. Sağ olun.